yol yarası çizmədiniz. Təhsil Nazirliyimizdə dəyişdi. Vergiyə keçdi, dana vergiyə keçdi. Vergiyə artıracaq. Aynen o kişi oraya resmiye getir. Çünkü o şeydi, rüşvet koştan yan adamdı. Güya. Ben güya yoktur dostu Şəmkirin altını üstə görmüşdü. Şəmkirdə ki, o Vietnam sıfırlısı nədir? O zaman ki, onu sartmışdı. Bizə sərcəydim, bu Mikail Zafarov yeni şəkilində şəxsən biz müəllimlər, bu kolleci müəllimləri 50 manat, 100 manat hamımız yığdıq, aksamda iclas oldu, yoxlama gəldi, hamımız yığdıq, qol çəkdik, anama bizim evdə 100 manat verdik, təsəvvür zamanı. Hesabla 80 manatdan yığırdılar. Bir evdə 2 nəfər işlədiyimizə görə biz 100 manat verdik ki, qaynatamda təzə rəhmətə gelir. İmkan yoxdur, hara verim, 2 nəfər 160 manat, bir aylıq maaşımız. 100 manat biz verdik, 70 manat, 80 manat deyib, dalaşan oldu, 50 manat verdi. Yığdıq, müdür də 5 min üstünə qoyduk. Konvertin arasında xoş gəldik sana nazir. Təbrik verin. Nəyə şəhərdə dolaşan yoxdur, topuza də kolleclərə müəllimlərdə imtihan olunur. Kolleci müəllimlərdə elə belə yoxlanır, kəndə müəllimləri yoxlanır. Gelir necə maliyyə baxıb çıxıb gedir. Nə bilmez, rüşvət istəmirdi. Hər il bir aylıq maaşımızı qurduğunu tuturlar çıxıb gedir. Yazım saçlı deyil, ondan da pul ciradan mı var? Amma Misir Mərdanov olan dövrdə həyatı boyu ağzımız əylər deyərik ki, biz bir manat yığıb nazirliyə pul yoxdur. Neçə il dalmadan da pul yığıb nazirliyə pul yoxdur. Onu da şərrət, deməm deyir, onu şərrət sardı. Misir Mərdanov gördülər ki, axır vaxtlar dedi ki, müəllimlər pul alır deyirlər, müəllimin maaşını 1000 manat eləsələr, müəllim heç kimdən pul almaz. Yemin o sözünə görə televizorda dedi, sərbəşdən çıxartdı. Ben aynen. Əgər işdir şayət, mən də bir heyvanım, bu mağluqla kömək edirsə, köməyin də burada bir dənə tək. Elə bir bircə qıraqdan belə qabağa gəlir. Yanvarda bir bütün sənətləri dəyişir. Ondan sonra da bütün hamısını dəyişib sən istədir. O qədər eləmiş, bir dəfə böyük. Sizə başa düşmür ki, sizin hansısa bir nöqsanınızı xatırlatmaqla kimsə sizə qalib edib, daha doğrusu rəhbərliyi düzəldəcək. Sizin bu narazılığınızdan kimisə vurması istifadə olacaq. Sizin profesyonel olduğu şübhə qalacaq.